tanınmış stilistimiz Səbinə xanım. Səbinə xanım, xoş gördük. Xoş gördük. Ünvanı dəyişmisiniz. Xanımlar sizi başqa ünvandan tanıyır. Camilla Gözəllik Məkanı yeni ünvandayam. Buyurun, xanımlarımızı gözləyirik. Gəlsinlər, bəyənsinlər, seçsinlər. Yaxşı olar inşallah. Camilla Gözəllik Məkanında bir stili var. Sizi xoş gördük. Xoş gördük sizə. Mən həmişə Səbinə yanına gəlirəm. Mən çox razıyam makyajdan və saç düzündən. Вообще, не знаю, были стилисты, даже с мен астаной рамбаки, да. Burada kataloglara bakıp başka bir makyaj növləri veya saç dizimləri beğenirler.